Hər vaxtınız xeyir, əziz tamaşaçılar, hörmətli dinləyicilər, sizi Osmanlı'nın Rakurs rubrikasında yerdən xoş gördük. Bugünkü söhbətimiz neft pullarına həsr olunacaq. Əslində, neft pulları bir ümumi yanaşmadır. Bu günləri mən sizə Neft Fondunun ilklərindən danışacağım. Əslində, mənim apardığım araşdırmalar göstərir ki, bu illəri 20-lik yubileyinə hazırlaşan Neft Fondu deyəsən Azərbaycanda neft pullarının səmərəli istifadə edilməsi və bölüşdürülməsi üçün deyil, neft pulların itirilməsi, neft pullarının belə deyək ki, mənimsənilməsi üçün yaradılmış bir qurum olubdur. Çünki 2018-ci ilin yekunları göstərdi ki, Neft Fondu da digər dövlət təsisatları kimi Azərbaycanda pis idarə olunan qurumlardan biridir. Və mən bilirəm ki, neft pulları Azərbaycan üçün nə dərəcədə əhəmiyyətli olur və iqtisadiyyatda, eyni zamanda Azərbaycandakı mövcud infrastrukturun yaranmasında neft pullarından Azərbaycanın mövcud hakimiyyəti necə bəhrələnibdi və korrupsiyanın çiçəklənməsində neft pulların yolundan biz dəfələrlə danışmışıq. Amma biz nə qədər neftdən qazanmışıq, hara xərcləmişik və bundan kimlər bəhrələnib, bu barədə danışıqlarımızı bugün təkrarlamaq niyyətində deyilik. Bu günləri biz neft pullarından nə qədər Neft Fondu onun idarəçiliyi zamanı itiribdir, nə qədər ziyana düşübdür, nə qədər zərərlə 2018-ci ili başa vurubdur, o barədə danışacağıq. Hörmətli dinləyicilər, əziz tamaşaçılar, bu il 20-lik yubileyinə hazırlaşan Dövlət Neft Fondunun ötən ilki maliyyə yekunları çox acınacaqlı oldu. Yəni, biz artıq Azərbaycan Dövlət Neft Fondunun vəsaitlərinin idarə edilməsindən ötən il ərzində cəmisi 106,5 milyon dollar gəlir əldə etdiyini deyə bilərik. Əslində isə büdcədə nəzərdə tutulan gəlirlərlə müqayisədə bu 85,1% azdır. Yəni, bu deməkdir ki, ən azı 1,2 milyard manata qədər vəsait nəzərdə tutulduğundan az idarə etmədən əldə edilibdir. Bu idarə etmədən vəsaitin əldə edilməsi nə deməkdir? Ümumiyyətlə, mən sizə deyim ki, Neft Fondunun vəsaitləri iki yerə bölünür. Var büdcə vəsaitləri, var eyni zamanda Neft Fondunun aktivlərində olan vəsaitlər. Bu günləri biz büdcə vəsaitlərindən danışmayacağıq. Büdcə vəsaitləri Neft Fondunun rəhbərlərinin dili ilə desək, daha çox demək olar ki, Azərbaycanın strateji milli layihələrinin maliyyələşdirilməsinə yönəlir və büdcə vəsaitlərinin böyük bir hissəsi də Neft Fondundan dövlət büdcəsinə transfer olunur və onda bilirsiniz ki, həmin transfer olunmuş məbləğin də əsas hissəsi tikintiyə yönəlir və tikintidə də vəziyyət barəsində geniş danışmağa dəymir. Hər biriniz bilirsiniz ki, tikinti ənənəvi korrupsiya sahəsi olubdur və bugün də miqyaslarına görə korrupsiya istiqamətində tədqiqatlar göstərir ki, tikinti sektoru demək olar ki, ən yüksək səviyyədə dayanır. Bu günləri büdcədən ayrılan vəsaitlər, büdcənin maliyyələşdirilməsindən danışmıyor. Bu günləri Neft Fondunun ikinci istiqamət. Yəni, həmişə demək olar ki, Azərbaycan hakimiyyətinin həyata keçirdiyi siyasətdə təbliğat vasitəsində çevrilən Neft Fondunun aktivlərindən danışacağıq. Aktiv nə demək? O demək ki, Neft Fondunun əlində müəyyən bir vəsait var. Bu vəsaitləri Neft Fondu yerləşdirir, bəzi bazarlarda və onun idarə edilməsindən gəlir əldə edir. Və bayaq dediyim 106,5 milyon dollar ötən ilki gəlirin həcmini ifadə edir. Halbuki bu ötən il üçün proqnozlaşdırılan gəlirlərdən 85,1% azdır. Nə baş verdi ki, Neft Fondunun gəlirləri azaldı? Və bu suala da bu günləri cavab verməyə çalışacağıq və mən inanıram ki, siz o cavabı əldə edəcəksiniz. Ona görə xahiş edirəm, yaxın oturun, diqqətlə qulaq asın. Çünki mən öz çıxışımda həmişə olduğu kimi çoxlu rəqəmlərdən istifadə edəcəm. Çünki mənim istinad etdiyim rəqəmlər də rəsmi məlumatlardır və eyni zamanda aşkara çıxardığım itkilər, zərərlərlə bağlı apardığım hesablamalar da sırf rəsmi məlumatlar əsasında formalaşıbdır. Əvvəla qeyd edeyim ki, Neft Fondunun ötən il üçün investisiya portfelinin gəlirliyi 0,35% olubdur. Halbuki bu proqnozlaşdırılırdı 1,96%. Amma görüldüyü kimi
proqnozlaşdırıldığından 1,61% bəndi az olubdur. Eyni zamanda 2017-ci illə müqayisədə bu 1,53% aşağı deməkdir. Yəni 2018-ci ildə Neft Fondunun gəlirliyinin aşağı olmasının əsas səbəbi izah edirlər ki, bazarlarda müəyyən problemlər olubdur və Neft Fondu yerləşdirdiyi investisiya portfelindən itkilərə məruz qalıbdır. Mən də tənbəllik eləmədim, axtardım, müəyyən, belə deyim ki, hesablamalar apardım ki, görüm Neft Fondunun pulları harada itir. Əslində mən sizə deyim ki, itkidən danışmağa dəyildir. Çünki pullar itmir, pullar kimisə cibinə gedir, kimisə şəxsi vəsaitinə çevrilir. Amma Neft Fondu hətta rəsmi qaydada elan edir ki, biz pulları itirmişik. Gəlin görək ki, pullar harada və necə itibdir. Qeyd eləmək istəyirəm ki, bütövlükdə Neft Fondunun investisiya siyasətinə uyğun olaraq investisiya portfelinin minimum olaraq 60% borc öhdəlikləri və pul bazarındakı alətlərdən ibarət. 25% qədəri səhmlərdə yerləşdirilibdir, 10% qədəri isə daşınmaz əmlaka və 5% qədəri isə qızıl sərmayəsinə yönəlibdir. Və göründüyü kimi, burada ən çox vəsaiti məhz Neft Fondu borc öhdəliklərinə yerləşdirir ki, orada da böyük faizlər gözləməyə dəymir. İkinci böyük xüsusi çəkiyə malik olan investisiya portfelində səhmlərdir. Yəqin ki, səhm sözünü siz çox da tez-tez eşitmirsiniz və bu səhmlər adətən şirkətlərin səhmləri olur və çox təəssüf olsun ki, xüsusilə də mən deyərdim ki, maliyyə böhranları olan bir dövrdə, təbii ki, bazarlarda qiymətlərin dəyişdiyi bir zamanda ümumiyyətlə səhmlərə sərmayə qoymaq o qədər də məhsul uyğun deyil. Amma Neft Fondu indiki 40 milyard dollarlıq aktivlərinin, yəni onun əlində olan vəsaitlərin 25%-ni məhz səhmlərə yönəltmişdir. Bu isə 10 milyard dollar demişdir və ən çox itkilər də səhmlərdən əldə olunmuşdur. Amma mən bu günləri səhmlərdəki itkilərdən danışmayacağım. Bununla bağlı ayrıca bir söhbətim olacaq sizlə. Bu günləri Neft Fondunun deyərdim ki, ən böyük itkiləri məhz əmlakdadır və bugün mən məhz əmlakda olan itkilərdən danışacağam. Əmlakda olan itkilər nədən yaranıbdır? Bu barədə istəyərdim ki, fikirlərimi sizinlə bölüşüm. Əvvəla deyim ki, əmlaka 2 milyard dollar vəsait yönəlibdir və bu da cəmi investisiya portfelinin 5,25%-ni təşkil edir. İndiyədək Azərbaycan Dövlət Neft Fondu Londonun West End səmtində St. James 78 ünvanında yerləşən dəyəri 120 milyon funt sterling olan ofis kompleksinə yerləşdirilibdir. Moskva şəhərində Galeriya Tverskaya 16 ünvanında yerləşən və dəyəri 3 milyard 269 milyon Rusiya rublu təşkil edən Galeriya aktyor ofis ticarət kompleksinə yerləşdirilibdir. Paris şəhərində Vendom meydanında 8 ünvanında yerləşən demək ofisdə əmlak kompleksinə vəsait qoyulubdur. Cənubi Koreyanın Seul şəhərində 203 deməli milyon avroluq bir əmlak alınıbdır. Koreyada əmlak alınıbdır və eyni zamanda Yaponiyanın paytaxtı Tokyo şəhərində belə bir əmlak alınıbdır və bunun üçün də hal-hazırda olan məlumatlara görə Neft Fondu 400 demək olar ki, 50 milyon dollara yaxın vəsait xərcləyibdir. Əlavə bir əmlak İtaliyada da alınıbdır. Yəni bizim artıq məlumatlar göstərir ki, Azərbaycan Dövlət Neft Fondu Londonda, Moskvada, eyni zamanda Parisdə, Romada, daha doğrusu Milan şəhərində, Tokyoda və Seul şəhərində əmlaklara malikdir. Və daşınmaz əmlak portfelinin 47,4%-i birbaşa investisiyalardan ibarətdir. 2,7%-i borc fondlarına edilən investisiyalardan, 34,5%-i fond investisiyalarından, 15,4% isə müştərək investisiyalardan ibarətdir. Mən bu məlumatları sizə çatdırmaqla qeyd eləmək istəyirəm ki, əmlaka qoyulan vəsaitlər bölünübdür və bunların sırasında ilk növbədə diqqətimi sizin bu şəkildə gördüyünüz mən Tverskaya 16-da yerləşən əmlakı ilə bağlı fikirlərimi bölüşmək istəyirdim. Bilirsiniz ki, Moskvada Tverskaya 16 kompleksində yerləşən əmlak Azərbaycan Dövlət Neft Fondu tərəfindən 2002-ci ildə alınıbdır və bu əmlakın ilkin dəyəri demək olar ki 132 milyon dollar idi. Və bu 132 milyon dollarlıq əmlakın
indiki qiyməti 47 milyon dollardır. Göründüyü kimi bu dövr ərzində, yəni 2002-ci illə indiyə qədərki dövr ərzində həmin əmlak 84,5 milyon dollar demək olar ki, dəyərsizləşmişdir. Yəni ki, alış qiyməti ilə hazırki bazar dəyəri arasındakı fərq 84,5 milyon dollardır. Və digər dəyərsizləşən əmlakın siyasında Londonda yerləşən ofis kompleksinin adını çəkmək istəyirdim və bu St. James 78 küçəsindəki ofisdir. Dekabrda 2012-ci ildə alınıbdır. O zaman bu ofisin alınmasına Azərbaycan Dövlət Neft Fondu 177,3 milyon funt sterling vəsait ayırmışdı. Hal-hazırda isə 31 dekabr 2018-ci il tarixi olan məlumata görə həmin əmlakın bazar dəyəri, yəni Neft Fondunun 177,5 milyon funt sterlingə aldığı əmlakın bazar dəyəri 120 milyon funt sterlingə düşübdür. Yəni funt sterlingi ilə götürəndə təxminən 7 milyon dollar əmlakın dəyərində azalma var, dəyərsizləşmə var. Eyni zamanda dollarla götürəndə əmlakın dəyərindəki dəyərsizləşmə 121,4 milyon dollardır. Yəni göründüyü kimi ilk əmlakdan həm Moskvada, həm də ki Londondakı əmlakdan itkilərin həcmi bütövlükdə götürəndə birlikdə artıq demək olar ki 200 milyon dolları keçibdir. Yəni 200 milyon dollar Azərbaycan Dövlət Neft Fondunun ilkin alış qiyməti ilə son bazar qiyməti arasındakı fərqdən yaranan itkisidir. Amma itkilər yalnız əmlakın dəyərində ucuzlaşma ilə müşahidə olunmur. Azərbaycan Dövlət Neft Fondunun itkiləri təəssüf olsun ki, həm də əmlakın icarəsindən gələn gəlirlərdə öz əksini tapır. 2018-ci ilin yekunları ilə bağlı mənim apardığım tədqiqatlar göstərdi ki, Londondakı əmlakdan deməli 57 milyon funt sterling itirən Azərbaycan Dövlət Neft Fondu əmlakın icarəsindən əldə etdiyi qazancın cəmisi 5,83%-ni büdcəyə köçürübdür və yerdə qalan 94% necə olubdur? Çox təəssüflər olsun ki, yerdə qalan 94% də az məbləğ eləməyib, təxminən 30 milyon funt sterling eləyir. Həmin vəsait demək olar ki, təmir və yenidən qurma xərcləri ilə silinibdir. Çox maraqlıdır ki, Londonda bizim malik olduğumuz, daha doğrusu Dövlət Neft Fondunun malik olduğu demək olar ki, St. James 78 ünvanında yerləşən 177 milyon funt sterlingə alınan hazırki dəyəri isə 120 milyon funt sterling təşkil edən demək fondun aktivi sayılan həmin o ofis kompleksində təəssüflər olsun ki, indiyə qədər demək olar ki, ən məşhur banklardan biri HSBC bankı yerləşirdi. Bu Londonun HSBC bankının əsas ofisi həmin binada yerləşirdi. Yəni Azərbaycanın malik olduğu, Azərbaycanın sahib olduğu binada yerləşirdi. Və bu il ərzində həmin ofisin, həmin HSBC bankına icrasindən 35 milyon funt sterlingə yaxın vəsait əldə olunubdur. Amma o vəsaitin bayaq qeyd edildiyim kimi cəmsi 5,83%, yəni bütövlükdə götürəndə 2 milyon funt sterlingi Neft Fondunun büdcəsinə çatıbdır. Yerdə qalan vəsaiti də həmin ofisin yenidən qurulan biznes mərkəzi olan kv.m 16 ünvanında yerləşən və dəyəri 133 milyon ABŞ dolları təşkil edən Nəyə aktyor ofis ticarət mərkəzini 2012-ci ilin dekabr ayında almışdı. 2018-ci ilin 31 dekabr tarixinə olan yenidən qiymətləndirməyə görə adı çəkilən ofisin bütövlükdə dəyəri azalaraq 47,1 milyon dollar təşkil edib. Bu deməkdir ki, alış qiyməti ilə hazırki qiymət arasında 86 milyon dollar fərq yaranıbdır. Galeriya aktyor Moskva şəhərinin tarixi mərkəzində yerləşir. Tverskaya küçəsi məşhur memarxana və ofislərin, eləcə də bir çox beynəlxalq ticarət brendlərinin cəmləşdiyi ərazidir. Yəni bina Tverskaya küçəsi və Stansnoy bulvarının kəsişməsindədir. Kremlə və Qızıl meydana çox yaxındır. Teatr binası kimi 1881-ci ildə istifadəyə verilir və bu binanın tarixi təsadı saxlanmaq şərti ilə sonuncu dəfə təmiri 1995-ci ildə aparılıbdır və o zaman daha doğrusu bina yenidən bərpa olunubdur. Binanın ümumi sahəsi 18.075 kvadrat metrdir. Təsəvvür edin, 18.075 kvadrat metrli bina icarəyə verilir və bir il ərzində həmin binadan cəmsi 66.000
628 dollar qazanc əldə edilir. Bu o deməkdir ki, aylıq icarə haqqı, Dövlət Neft Fondunun yığılı icarə haqqı 5500 dollardır. Və 5500 dollar söhbət 18.000 kvadrat metr sahəsi olan binadan yığılan icarə haqqını ifadə edir bir ayda. Və mən düşünürəm ki, bu məbləğ dəfələrlə çox olmalıdır. Hətta nəinki mən belə düşünürəm, çünki Neft Fondu özü də hər o binanı alanda açıqlama vermişdi ki, bu binada əmlakın illik icarə haqqı 9,6 milyon ABŞ dolları təşkil edəcək. Yəni, müxtəlif maliyyə, sığorta və konsaltı xidmətləri göstərən, eləcə də müxtəlif lüks və orta səviyyəli ticarət şirkətlərinə bu binanı icarəyə vermək mümkündür. Amma göründüyü kimi ötən il Neft Fondu bir binanın icarəsindən ayda cəmsi 5500 dollar vəsait qazanıbdır. Və bu 5500 dollardan 1 dollar da olsun Dövlət Neft Fonduna onun büdcəsinə çatmayıbdır. Həmin vəsaiti son nəticədə Neft Fondu özünün belə deyək ki, təmir işləri adı ilə həmin binada müştərək şirkətinə, törəmə şirkətinə köçürübdür və bundan da xalqa, bundan da iqtisadiyyata, bundan da Neft Fondunun büdcəsinə heç bir fayda gəlməyibdir. Görün, nələr baş verir. Neft Fondu Londonda əmlak saxlayır və onu icarəyə verir. Londondakı əmlakdan 35 milyar funt sterling vəsait alır, cəmi 2 milyar funt sterlingini büdcəyə keçirir. Eyni zamanda Moskvadakı əmlakdan 66.628 dollar vəsait alır və onun bir qəpiyini də dövlət büdcəsinə keçirmir və yaxud da Neft Fondunun büdcəsinə bu vəsait çatmır. Və göründüyü kimi daşınmaz əmlakda dəyərsizləşən və pis idarə olunan neft pulları bu günləri Azərbaycan xalqının pullarıdır və mən hesab edirəm ki, Azərbaycan xalqı pulların necə idarə olunması ilə bağlı məlumatda olmalıdır və bu məlumatlar eyni zamanda yayılmalıdır və ictimailəşməlidir. Neft Fondunun itkiləri yalnız əmlak bazarında olan itkilərdən ibarətdir. Əlavə olaraq sizə bir məlumat da vermək istəyirəm. 2017 və 2018-ci ildə Neft Fondunun Rusiyanın VTB bankına qoyduğu sərmayənin, yəni Rusiyanın VTB banki şirkətinin səhmlərində Neft Fondunun payı var idi və həmin o sərmayənin dəyərsizləşməsinə görə, səhmlərin qiymətdən düşməsinə görə Neft Fondu 2 il ərzində 216 milyon dollar itiribdir. Zərərin miqdarı 2017-ci ildə 159,2 milyon dollar olubdur, 2018-ci ildə isə 56,8 milyon dollar olubdur. Təsəvvür edin, bir dəfə böyük miqdarda zərərlə qarşılaşan fond ikinci ildə eyni şirkətin dəyərsizləşən səhmlərini saxlayır və onu satıb heç olmasa zərərin yarısından da geri qayıtmır. Bizdə bir hatalar məsələsi var. Deyirlər ki, heç olmasa zərərin yarısından da geri qayıtmaq özü bir faydadır. Amma 2 il dalbadal böyük miqdarda zərərə gedən Neft Fondu cəsarəti çatmır ki, VTB bankdakı səhmlərini satsın və bunun da nəticəsində Azərbaycan Dövlət Neft Fondu 2 il ərzində 216 milyon dollar ziyanla qarşılaşıbdır. Azərbaycan Dövlət Neft Fondunun ziyanları barəsində danışıqlarımızı və tədqiqatlarımızı davam etdirəcəyik və mən yaxın bir zamanda sizi bu barədə daha geniş məlumatlandırmaq niyyətindəyəm. Amma bugünkü söhbətimizdə istərdim ki, bir daha təkrarlayayım ki, yalnız 2 əmlakın icarəsindən danışdım və bu 2 əmlakın icarəsi də göstərdi ki, Azərbaycan Dövlət Neft Fondunun əmlak bazarına qoyduğu sərmayələr çox pis idarə olunur. Bu günləri Neft Fondunun bununla bağlı kifayət qədər böyük bir kadr təminatı var. Eyni zamanda Neft Fondu bundan birbaşa da məşğul olunur. Törəmə müəssisələr yaradıbdır. Əmlak bazarının idarə olunması ilə bağlı bütün səlahiyyətləri həmin törəmə müəssisələrə verilibdir. Amma təəssüf olsun ki, o törəmə müəssisələrin heç birinin haqqında biz məlumat deyilik və bu törəmə müəssisələr barəsində də yəqin ki, mən araşdırmalar davam etdirəcəm və arzulayıram ki, törəmə müəssisələr barəsində də Neft Fondu öz açıqlamalarını versin görə. Bu törəmə müəssisələr kimlərə məxsusdur? Ümumiyyətlə, necə idarə olunur? Bu törəmə müəssisələrin yaradılmasında məqsəd nədən ibarət olubdur? Və bu törəmə müəssisələrin ümumiyyətlə gəlirləri, xərcləri nələrdən ibarətdir? Mən inanmıram ki, Neft Fondunun bu itkiləri bu sadəcə olaraq pis idarəçiliyin nəticəsidir. Hesab edirəm ki, bu həm də məqsədli idarəçiliyin nəticəsidir. Çünki Neft Fondu bu itkiləri hesabına həm də özünün, belə deyək ki, qazançlarını çoxalıbdır.
Göründüyü kimi neft gəlirlərinin uğursuz idarəçiliyinin bir göstərici də əmlak bazarında sərmayələrdən əldə edilən zərərlərdir və əslində əmlak bazarında investisiyadan yenə deyirəm ki, itkilər çox nadir hallarda qeydə alınır. Təbii ki, Dövlət Neft Fondunun bu bazardakı əməliyyatlardan qazananlar da vardır, amma onun nə fonda, nə də ki, xalqa dəxli yoxdur. Qazananlar xüsusilə də fenomen müəssisələrin sahibləri barədə məlumatlar hələ də ictimaiyyətdən gizli saxlanılır. Və Neft Fondu ümumiyyətlə əmlak bazarı ilə bağlı qərar verəndə, bu investisiya siyasətini elan edəndə Neft Fondu qeyd eləmişdir ki, biz əmlak bazarı investisiyalar qoymaqla yaxın gələcəkdə əmlakın dəyərinin artırılmasından və eyni zamanda oradan daxil olan müntəzəm gəlirlərdən Azərbaycan Dövlət Neft Fondunun büdcəsinə əlavə vəsait cəlb edəcəyik. Çox təəssüf olsun ki, bu iddia ilə əmlak bazarında sərmayələrə start verən Neft Fondu nə qədər heç də qarşıya qoyulan məqsədlərə nail olmuyor. Bütövlükdə götürəndə bayaq sizə təqdim olunan cədvəllərlə göründüyü kimi alış qiyməti ilə bugünkü bazar dəyəri arasında artıq 62 milyon dollara yaxın vəsait fərqi yaranıbdır. Mən bunu qırmızı ilə fərqləndirmişəm. Xahiş edirəm, diqqətlə baxın, görün nə qədər Neft Fondu aldığı əmlakdan itkilərlə üzləşibdir və nədən belə bir siyasəti idarə edənlər bugün də öz fəaliyyətlərini davam etdirirlər. Əslində belə hal baş verərdisə, yəqin ki, normal sivil qaydada həmin fondun rəhbərliyi istifaya gedərdi və bu son nəticədə bir daha Azərbaycanda xalqın malik olduğu neft pullarının üzərində sərəncam vermə hüququ olan bir fondun özünə hörmətinin ifadəsi olardı. Amma təəssüflər olsun ki, fond bu istiqamətdə nəinki deyək ki, istifa barəsində düşürür, hətta bu məlumatları onunla əsaslandırır ki, güya birdən-birə bir neçə əmlakda, bir neçə ofis kompleksində təmir işlərinə başlanıb, yenidən qurma işləri gedir, ona görə də bizim gəlirlərimiz azalıbdır. Əmlakın qiyməti ucuzlaşıb, o bizim idarəçiliklə bağlı deyil, çünki həmin ölkələrdə gedən prosesdə maliyyə bazarlarındakı negativ hallar buna təsir göstərib. Amma bu günləri təxminən belə deyək ki, 24 mərtəbəsi yerin üstündə, 2 mərtəbəsi isə yerin altında olan bu yaraşıqlı binada əyləşən fondun menecerləri hesab edirəm ki, bununla bağlı müvafiq açıqlamalar verməlidirlər və düşünməlidirlər ki, problemi necə həll etmək mümkündür. Hörmətli tamaşaçılar, bununla mən çıxışımı tamamlayıram və bir daha sizə təşəkkür edirəm. Çox sağ olun izlədiyiniz üçün.